Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Dövlət Sosial Müdafiə Fondu tərəfindən bugün Bakı və Sumqayıt şəhərləri Abşeron rayonu üzrə pensiyaların ödənişi həyata keçirilib. Fonddan bir qaza verilən məlumata görə pensiyaların minimum məbləği 1 fevral 2023-cü il tarixindən 240 manatdan 280 manata çatdırılıb. Həmçinin bütün növ pensiyaların 1 yanvar 2023-cü il tarixindən 14,7% indeksləşdirilərək artırılması təmin edilib. Fevral ayının pensiyaları yeni artımla verilir. Həmçinin indeksləşdirmə əsasında yanvar ayına aid pensiya artımı da fevral ayının pensiyası üzərinə əlavə olacaq. Yaxın günlərdə Respublikamızın digər bölgələri üzrə pensiyalar həmçinin güzəşli şərtlərlə pensiya hüququna malik şəxslərin pensiyalarda yeni artımla birgə ödəniləcək.